Burada belə kəhriz deyim, göl deyim. Bax, içində quşlar da var orada. Hə, bataqlıq fason. Yəqin hansısa bulaqdan gəlib dolur. Qəşəng quş səsləri gəlir. Bax, burada. Bax, gələk baba, belə bir Qarğa Bazarı kəndinin qəribə də adı var bu kəndin. Şah Abbasla bağlı kənddir, amma adı çox belə qeyri uyğunsuzdur. Burada belə bir tikili var. Yumurta fasan. Bunun Yəqin yəqin ki, ki bura. ətrafın torpaq basıb da bu hündürlüyündə olmayıb. Yəqin ki Etimolojisi yəqin ki, bu Qarğabazarı. Bura bazar olubdur. Burada daha çox səs-küy oldu buna görə də. Karvansaray da ona görə tikilib də Karvansaray da ki. varsa bu bazar məsələsi ola bilər. Qarğabazar da bu səs-küyünə görə, buranın genişliyinə Ha. görə qoyulan çox güman ki, addır. Bu tikili təkcə buradan Bizim ibarətdir. Bu bizə hissəsi də məsəl var. də var ki, nə Qarğabazarı salmışlar. Ha. Bax, belə bir baba tikili bax bu cürdü. Mən de yarı axşam düşür. Şər qarışır. Şər qarışır, hə, şər qarışan vaxtıdır. Baba biz tam çəkə bilmirik də. Baba belə tikili bir hissədən ibarətdir. Çox güman ki burada uçulub dağılıb çox hissəsi. Bax belə. Bax türbənin arxa tərəfidir o günbəzin. Arxasındakı göl. Təzə açılmış təkərizləri var. Yəqin ki indi buradan təzəliklə elə bizim ordunun heyəti keçir. Burada bir büst olmalıdır. Gəlmiş ona baxaq. Bax. Bu erməni kaskasıdır. Burada. Bax, iz aça-aça gedirik. Ya Allah. Bu Bakıya qayıdandan sonra öyrənəcəm. Bax, bu Qarğabazarda belə bir abidədir. Büstdür. Bax, qalan fraqmentləri budur. Üstündə bilmirəm. Lövhə yoxdur da. Bax belə. İndi görək bu nə olub. Ha. Ha, indi kimin heykəli olub bu? Bunu maraqlanarıq. Bax belə bir kəndin ortasında belə heykəl maraqlıdır, yaxşıdır.